Son dəqiqə idmançı və xeyriyyəçi Kamil Zeynallı ilə bağlı yeni açıqlama verildi. Xəbərə başlamazdan əvvəl videonu like edin ki, daha çox insan görsün. Azərbaycan xalqının Kamil Zeynallıya dəstək olduğunu hər kəs görsün. İndi isə keçək xəbərə. İmkansız ailələr üçün rayona yardım aparan Kamil Zeynallı, bildiyimiz kimi karantin qaydalarını pozduğuna görə həbs olunmuşdu. Bununla bağlı, əməkdar artist üsyan etdi və yeni açıqlamalar verdi. Oxazın əməkdaşı ilə söhbətində əməkdar artist Lalə Məmmədova bunları deyib. Məşhur idmançı və xeyriyyəçi Kamil Zeynalın həbsini eşidən sənətçi əsəbləşib üsyan etdi. O dedi, o, Azərbaycanın xoşmərəmli insanıdır. İnanın, bu xəbəri eşidəndə çox pis oldum. Rus yazıcısı Lev Tolstoyun bir sözü var, hər bir yaxşılıq cəzalandırılmamalıdır. Həmin sözləri Kamilin timsalında xatırladım. Bu insan nəyin cəzasını çəkir? O qədər insanlara əl tutdu. İnana bilmirəm ki, Kamil ciddi qayda pozuntusuna yol verib. Əgər qaydaları pozubsa da, özünə görə deyil, imkansızları yardım etmək üçün pozub. Qayda qanun hamımız üçündür. Əgər mən qaydanı pozuramsa, minlərlə insana ziyan gətirə bilərəm. Bunu anlayıram. Amma Kamilin qayda pozması nə qədər insanı sevindirməsinə səbəb oldu. Çox istəyirəm ki, bu məsələ dərindən araşdırılsın və Kamil tezliklə azadlığa buraxılsın. Tək Kamil deyil, Tarix Əliyev, Rəqsani İsmailova kimi bir çox sənət yoldaşlarım bu çətin zamanda yardımlar etdilər. Hələ də bunu davam edirlər. Bu yaxşılıqları unutmaq olmaz. Əməkdar artist Lalə Məmmədova bunları da qeyd edib ki, müğənnilər xalqdan qazandıqlarını elə xalqa payladılar. Bunun adı budur. Xalqın çörəyini yeyən sənətçilər imkansız təbəqəyə əl tutdular. Hamımız kimin nəyə gücü çatırsa yardım etdi. Onların bu addımları ilə qürur duydum. Heç kimin heç kimə borcu yoxdur. Sənətçi əziyyət çəkir, pul qazanır. Heç kimin cibinə girib, oğurluq etmir. Bu çox yanlış fikirdir. Belə sözlər deyib yardım edənləri peşman etməyin. Bəs siz Kamil Zeynalın həbsi ilə bağlı nə fikirləşirsiniz? Bir çoxları bildirirlər ki, Kamil Zeynallı Pirallaha rayon icra başçısına görə həbs olunub. Ancaq nazirlikdən bildirilib ki, Kamil Zeynallı karantin qaydalarını pozduğuna görə həbs olunub. Fikirlərinizi kommentlərdə bildirin. Videonu maksimum şəkildə like edin ki, Azərbaycan xalqının Kamil Zeynallının arxasında olduğunu hər kəs görsün. Kamil Zeynallı tezliklə azadlığa çıxsın. Ən son xəbərlər üçün Milli Xəbər kanalına abunə olun.